Əli Ədalətli təqdim edir. Salam, hər vaxtınız əziz dostlar, əziz izləyicilər. Mən Əli Ədalətli hal-hazırda nasılsın deyəm, bəli, dəyərli dostumuz Raminin balası hərbi xidmətdən qayıdıb. Hər kəs salamlayıram ilk öncə, əziz dostlar, və əlbəttə ki, mən də sevinə-sevinə bura gəldim, dəyərli dostumuzun balasını təbrik eləməyə. Natiq yolladım. Natiq, xoş gördük səni, vətənimizi, dövlətimizi qorudunuz. Sağ ol, çox sağ ol. Borcumuzdur. Salamla tamaşaçılarımızı birinci. Salamlayıram tamaşaçılarımızı. Xoş gəldiniz. Allah razı olsun. Allah sənin var eləsin. Ramin, neçə yaşın var? 19. 19, maşallah. Yəni hərbi xidmətin harda olduğunu, yəni en sayılar bir şeydir. Ona görə də amma rayon baxımından deyə bilərsən. Yevlax Aran qəsəbəsi. Hə, Allah salamat eləsin. Allah salamat eləsin. Allah səni var eləsin. Vətənimizi, dövlətimizi qorumusan. Və siz kimi oğullarla qürur duyuruq. Var olun, borcumuzdur. Ramin də bizim qardaşımızdır. Sənin toyunda inşallah mütləq burada olur. Hələ ki toyun olmayıb da, subayçılıqdır. İnşallah. Şal günündə, gözəl günündə. Çox sağ ol. Bir dəqiqə muzüstop edək. Dəyərli dostlarımız, hörmətli qonaqlarımız, biri sizdən Natiq balamız və hərbi xidmətin başa vurub, bax doğmalarının yanındadır, bizim yanımızdadır. Xoş gəlib, səfa gətirin. Təbii ki, Ramin qardaşımız da bu gözəl günə sevinir. Allah Teala həmişə sizləri sevindirsin. Gözəl Əskər balamızın və onun dostlarını inşallah bal kimi şərbətlərə qonaq edin. Buyurun. Allah sizləri var eləsin. İnşallah Allah Teala o gün qismət eləsin ki, bu gözəl afətlərə süzülən şərbət Natiq balamızın toy məclisi düzülür inşallah. Buyurun. Hamı xoş görürsən əziz qardaşım. Səni ilk öncə təbrik edirəm, göz aydınlığı verirəm. Və həqiqətən də hər bir ataya deyim sənə qismət olmur, amma sənə Allah qismət eləyib, vətənimizi, dövlətimizi qoruyub. Həqiqətən bu başucalığıdır və yəni o cür şərəflə qoruyub və əlbəttə ki, indi də geri qayıdıb. Bu sənin üçün bir qürurdur. Allah övladını xoşbəxt eləsin. İnşallah şad gününə, gözəl gününə gəlir və sənə də eşitmək istərdik. Sağ ol. Mən də bütün ilk öncədən Allah sizə təşəkkür edirəm. Sağ olasın. Və ilk öncədən də bu torpaq uğrunda canına keçən şəhidlərimizə, qazilərimizə, veteranlarımıza, döyüşçülərimizə və bütün əsgər atalarına, əlalarına ki, hamısının övladı sağ-salamat qayıtsın evinə. Heç kimin gözü yolda qalmasın. Amin. Bu güzel mekanda değerli dostumuzun evladının şad gününde, güzel gününde elbette ki biz de söz sahibi olduk. Ve Ramin hakkında çok şey danışmaq olar. Deyir dostluğu göster deyim kimsən. Bizim Ramin kimi değerli dostumuz var. Onunla bir çox tədbirlərdə, çəkişlərdə deyim olar ki mənim çox bu tədbirlərdə oluram və Raminlə deyim olar ki tədbirlərdə görüşürük. Və mən də hər zaman onun dəstəklərini bəyənmişəm. Şairliyi, dostluğu, insanlığı, mədəniyyəti öz yerində, sənəti də öz yerində. İlk öncə əlbəttə onun balasını gözəl gününü təbrik edirəm. 30 ildən sonra, Natiq, Allah səni qorusun, Allah səni var eləsin. 30 ildən sonra doğma Qarabağımıza, doğma torpaqlarımıza qovuşduq. Əlbəttə ki, kimlərin sayəsində, şəhidlərimizin sayəsində, qazilərimizin sayəsində Allah şəhidlərimizə rəhmət eləsin və Ali Baş Komandanın yeritdiyi siyasət nəticəsində. Mən səni təbrik edirəm. İnşallah sənin toyunda bir dilək Allah'ın iznindən, bəli, Allah can sağlığı versin bizə. Bizi burada, bu gözəl məkanda və məkanın rəhbəri Hazını da salamlayıram və görüşdüm azı ilə da xoş oldu. İstərdim hələ gözəl bir səbəbkarı, gözəl bir alqışlayan zəhmət olmasa Natiq dostumuzu və Ramin dostumuzu var olasınız. Allah sizi var eləsin və əlbəttə ki, bu çəkilişi sabah inşallah Əli Ədalətli YouTube kanalında izləyəcəksiniz dostlar. Şad oldum. Gözəl günlərdə görüşürük. Var olasınız.
Qardaşımızın balasının şad günüdür. İstər yaşayır sənin işidir. Raminin gözləri aydın olsun. Amin. Oyun olsun inşallah balasının xeyir işləri. Toyuna yığışar Allah'ın köməkliğinə. Allah bütün bizim əsgərlərimizi qorusun. Sağ geçsinlər, sağ salamat ailələrine, ev eşiklərine qayıtsınlar. Allah var eləsin. Allah sizləri də var eləsin. Əziyyət çəkirsiniz. Bizləri işıqlandırırsınız. Öpürəm əli. Var olasın. Buyur mənim qardaşım, buyur. Allah mübarək etsin. İnşallah gün olsun ki, oğlum toy məclisinə dəvət alaq inşallah. Allah bütün əsgərlərimizi qorusun. Amin. İnşallah bir də ölkəmizə müharibə səsini eşitməyək inşallah. Amin. Allah mübarək etsin. Ən gözəl bayramlardan, elə məclislərdən, şadiyanalıqdan biri də bu. Birincisi bu deyərdim mən. Düzdür. Allah var eləsin. eləsin. Buyur, Bala, sən də sözümü dinə, təbrikini dinə. Təbrik edirəm, gözü aydın olsun. İnşallah toyuna gələk. Amin. Həmişə şadlıqlarda görüşək. Siz də çox sağ olun ki, həmişə meyxana sənətə dəstək olursunuz, işıqlandırırsınız. Var olasınız. Sağ olun. Qardaşlar, təbriklər edə bilərsiniz. Yəni, olsa səsiniz gedir ora, narahat olmayın. Mikrofondan yetirirlər. Amin. Amin. Hoş gəlmişsiniz qardaşlar. Kamran Xırdalanlı. Hoş gördük. Əlinizə sağ. Sağ ol. Hoş gördük. Sən Şartlarda salamlayıram. Əli sevərləri, Rami sevərləri, hamını salamlayıram. Meyxana sevərləri də Əli bizim qardaşımızdır. Allah olsun qardaşlar. Həmişə Allah var eləsin. Çox istəyirəm onu. Ona görə də saat 6-dan məclisində. Merhaba. Yaşı Ramin balasının toyunda. Düzünü diyeyim ama yazıram bunu ya. Ne kadar pul salacaqsan sen toya? Raminin balasının toyunda Azərbaycanın ən böyük markasının 500'lük. 500 değil. Ramin bak ona. 500 Ramin salmadı. 500 yazacağım. Onu yola ver. O bilsin inşallah. Meyxana deyə biləcək ona görə. Hadi öpürəm səni. Var olasın. Allah var etsin. Şad günlerde kardeşler. Mən də Raminə babasının toyunu nəsib olmağını Merhaba. Bu dalbada aldı. Evet. Meyxana deyəndən nə deyir? Şey görsən, hə, sıxılmısan hə burada. Yox, mən də gəlmişəm ki, səndən kim Ramindən danışıb, oğlundan danışıb. Sağ salamat gəlib inşallah. Toyunu görək. Toyuna gələk. Ramin kızı yaxşı oğlandı. Hoş gördük. Şimal Fərəngi. Şimalın əjdaxası. Allah sənə var versin. Həmişə xeyir işlərdə, yəni Allah sənə var eləsin qardaşım. Həmişə belə efirlərdə. Allah səni qorusun, bizi işıqlandırırsan, təbriklərimizi çatdırırsan. Raminə göz aydınlığı verir. Amin. Amin. Gözəl günlərdə görüşək. Var olasın. Buyur sənin qardaşım. Var olasın. Gülhan vətən eşqin, qəlbində yaşatdın, dar gündə buyuldun, imdadına çatdın. Qəlbindəki eşqin, qanla subut etdin, haqq yolda verilmiş, candan subut etdin. Sən zirvəyə qardaş, bir yolla ucaldın, ərşində xudanın, alinə qam aldın, ölməzliyə çatdın, qeyrətli şəhidim, ey şanlı şərəfli, qüdrətli şəhidim. Ölməzliyə çatdın, qeyrətli şəhidim, ey şanlı şərəfli, qüdrətli şəhidim. Sonsuz yaraşıdır bu şəhadət sənə pünhan, bəslər hamı qəlbində məhəbbət sənə pünhan. Sonsuz yaraşıdır bu şəhadət sənə pünhan, bəslər hamı qəlbində məhəbbət sənə pünhan. Gün şəhidlərimizə rəhmət olsun. Tellərini ağartdı, yazıq ananın qəm, dərdin atanında, qəddin elədi xəm. Tək qardaşı idi, məsum iki bacının, heç vaxt qədi bitməz bu ağrının acının. Verdin vətən üçün, öz canını qurban, həm kəndin öyündü, həm Azərbaycan. Qəlbində yaşarsan, hər vaxtı bu xalqın, torpaq üçün igidlər, vermiş ul xalqın. Qəlbində yaşarsan, hər vaxtı bu xalqın, torpaq üçün igidlər, vermiş ul xalqın. Sonsuz yaraşıdır bu şəhadət sənə pünhan, bəslər hamı qəlbində
qəlbində məhəbbət sənə pünhan. Sonsuz yaraşıqdır bu şəhadət sənə pünhan. Bəslər hamı qəlbində məhəbbət sənə pünhan. İstərdik ki, ustadlardan da, əlbəttə ki, biz təbriklər alaq. Xoş görürük sizləri, gözəl günlərdə. Allah sivar eləsin, Allah doğrusu. Əvvəllah bütün Azərbaycan xalqımızın gözləri aydın olsun. Torpaqlarımızı neçə illərdir bizdədir. Əsgərlərimizə Allah can sağlığı versin. Amin. Ali Baş Komandanımız başda olmaq şərtilə bütün əsgərlərə Allah uzun ömür can sağlığı. Hamı sağ salamat gəlsin, evinə qayıtsın, eşiyinə qayıtsın. İnşallah Allahın köməkliyi ilə bundan sonra uğurlarımız biraz da bol olsun. Ölkəmizin biraz da qoruyan kişilərin, bu dəqiqə sərhəddə durub Azərbaycan keşiyində duran əsgərlərimizin, ümumiyyətlə hərbi formada olan hər bir əsgərlərimizi salamlayırıq. Allah onlara can sağlığı versin. Təbii ki, şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı. Amin. Şahid, Allah sənə qorusun. Bu davay Daşvidan'da sonra yeni bir iş gəlmir ortalığa. Yox, iş gəlir bizə də. Biz zamanlar var da, ömrü boyu biz olmamalıyıq ki. Buna görə yavaş-yavaş gənclərə yer verilir. Biz də Ağasəlim bir də belə gediblər də, yavaş-yavaş. Allah onlara rəhmət eləsin. Nizami Ağasəlim. Estafeti verdilər bizə yavaş-yavaş getdilər. İndi biz də veririk zamanlara yavaş-yavaş gedirik. Allah sivar versin. Xoş günlərdə görüşək. Allah qardeşim sən də. Mən də təbrik edirəm Ramili. Allah o gün olsun, əsgər balamızın toyun görək. Allah Azərbaycan əsgərini qorusun. Eşq olsun Azərbaycan əsgərinə. Amin. Həmişə belə şad günlərdə olur. Allah sizin də canınızı sağ eləsin ki, belə gözəl məclislər çəkirsiniz, işıqlandırırsınız. Burada çoxu meyxana camiyyəsidir. Bu camiyyənin üzvü, şair insan da qeyd elədi. Mən də qoşuluram təbriklərə. Allah Azərbaycan əsgərini qorusun. İnşallah. O gün olsun Zəngəzurun alınma qeydi. Amin. İnşallah. Möhtəşəm meydan olacaq deyək inşallah. İnşallah. Allah sivar versin. Gözəl günlərdə görüşək. Sağ olun. Olsun olsun o övladlarının boyuna gələn inşallah. Şükür Allah'a da sana xidmət edəcəkdir. Sən də çox sağlıqlı məzətini çəkirsən. Allah sağ olasın. Uğurlar versin. Bu yaxında gördüm Sumqayıt haqqında gözəl bir mahnı çalmısan. Allah sağ olasın. Uğurlu olsun, gözəl olsun inşallah. Bəli dəqiqətən də həm mədəni oğlandır, həm də sənətə də ki sənətdir. Var olasın. Buyur olsun. Qardaşlar, Gözəl gündə bir Ağbirçək meydan olsun. Ağbirçək təbrik eşidərik və Rövşən Binəqədini gördük, xoş gördük, xoş gəlib. Allah var eləsin. Ramin də buradadır. Hələ, buyur mənim qardaşım. Sən Ramini təbrik edə bilərsən. Gözəl balasın. Sağ-salamat düşər, sevinli işimiz olsun. Bütün əsgərlərimiz gəlsin. Allah bizim şəhidlərimizi rəhmət etsin. Qazilərimizə can sağlığı versin. Vətənə borcunu verir, yanında oyuna gəlir. Rövşən, sən özlər sırf əsgərlərimizə, tabirlərimizə yaxın insansan. Musiqilərinlə maşallah möhtəşəm işlər görmüsən. Sənə uğurlar qardaşım. Allah sənə var eləsin. Sənə qurban yaraman, sənə heyran yaraman, Qarabağzan yaraman, gəlirik biz. Sənə heyran yaraman, sənə qurban yaraman, Qarabağzan yaraman, gəlirik biz. O zaman çölleri, o
Ramin, təbrik edirəm səni qardaşım. Sənin balon bugün evdə sağ-salamat gəlib. Allah bütün qazilərimizə şəfa versin, şəhidlərimizə rəhmət eləsin. Amin. O günlər olsun sənin balonun toyunu görə qardaş. Sən gözəl qardaşsan Ramin. Sən qızının pələngisən, bizim qardaşımızsan. Var ol. Əli, səni də öpürəm. Xoş dönərəm. Xoş günlərdə görüşərəm. İnşallah Əli. Xoş dönərəm. Öpürəm sizləri. Allah sizləri var. Sənətinə özünə hörmət etdiyim insan Hacı Mehman, meyxana ustadı. Meyxana üçün böyük zəhmət olan insanlardan biridir. Bunu hər zaman çəkişlərimdə deyirəm, yəni səmimiyyətimlə. Çünki bu insanın meyxanada ümumən etdiklərini danmaq olmaz. Allah onu qorusun, Allah onu can sağlığı versin. Allah səni qorusun. Hoş gördüksən. Çox sağ ol. Sən diqqətlə görə sağ ol. Meyxana harada görürəm çəkirsən. Özəl kimi necə çəkməyə lazım bilirsən, sağ ol. Allah səni var. Hacı, buyur, təbrik elə Ramin qardaşımızı. Ramin qardaşımızın balası xoş gəlib, sağ-salamat gəlib. Bizə də diqqət göstərib, dəvət edib, biz də bizə diqqət göstərib, amma mütləq şəkildə diqqət göstərik. Vaxt varsa gəlməliyik, gəlmişik təbrik etməyə. O gün olsun toyunu eləsin, yenə yığılaq. Nə bilim, bu ailədə xoş gündürsə bizə elə xoşluq bizə sevindirik. Allah mübarək etsin. Allah sənə can sağlığı versin. Yəni, mən bir sözlə tamamlayacaq edik, insanlara sağlığında qiymət verin. Yəni, bu kişiyə, bu insana sağlığında qiymət verək. Valla, Allah səni qoru. Allah var etsin səni. Sağ ol. Eşq olsun bir günün kulak işlere 2016 yılın April ayı döyüşleri Beni tepenin alınması değiştirdi çok işleri Göründü bu dövüşlerde ordumuzun reşadeti Şehit Ramin Novruzov'un dağılmazdı şücayeti Bu sürde kahramanların olmayacak veremesi Ruhumu hürmetle anır doğulduğu kendilesi Allah verdiye bir davişçi çalış Sınavşanın çekinmeden şücayetle şalasında verin tanım Müdahı teş oğulların tarihe insandı adı Mezarları yan yerimiz yüreklerde kaldı adı Bu dövüş yoldaşlarıyla sinsine vuruşandı Vuruşa vuruşa Sınavşan'da şehadetle kavuşurdu Karşısında baş eğri miskasının hasboladı Çok dövüşte koydu adım Kanlı balasın şirşimi oğlanlarımız gitti feda Yurdununa karşı üçün öldü canım etti feda Onlar ölmeyip xeyr əslində şəhidlər diridir Quranda Allah deyir əslində şəhidlər diridir Bütün şəhidlər ağamız İmam Hüseyin aşiqidir Bir də Giləzdən şəhid ki silməsin rafiqidir Görüb döyüşdə can fəşanlıqın Şuşan alınmasında göstərirdi qəhrəmanlığı Bu cür cəsur igidləri Giləzi unutmaz et zaman Yad edər bu şəhidləri Giləzi unutmaz et zaman Gəl şuralardan şəhidin mərtəfəra Elmətdir kızı səninlə eləyir iftixar Cəfəra elmətdir sən elə bir zirvədəsən Yoxdur tayın bərabərin Bizim şəhid qardaşımız Afərin sənə afərin Füzulinin qanlı döyüşlərində qan eyləməsən Qazanmısan cənnəti cənnətdə məkan eyləməsən Elmur baba əhməbada bitar qanələrin qoy Xocavətdə gedən qanlı döyüşlərdə canın qoyun Stal çayın mərdoğulu qanun durun düşmanına Gərək deyək xatırladan bu qəhrəmanlar tanıda Qalırdılar bu torpağın qəhrəmanı adlarını Gələn cavan nəsillərə biraz qoyar adlarını Fələz şəhli qısılayanın Əmərdiyə natiq olur Tanı dildən əhli beytə İmam Hüseynə aşıq olur Əvlət avara etdi azad İşdə Təmurov dağını Azan sədası altında sancdı vətən bayrağını İndi düşmən hansı Allah hansı üzlə loğalanır İraldakı Murov dağda bayrağımız dalgalanır Şəhid Ali qısa yerdə qızının igid övladı Düşmədə bir vahimə hissi yaşadırmış adı Döyüşlərdə ad qazanıb dörd canavar ləqəbiylə Çoxdur qanın başını kəsib qısas vaxtı qəzəbiylə Qoy bu şəhid qardaşımın ismi yad olsun həmişə Qürurumuz, baş tacımız, ruhu şad olsun həmişə Şəhid Fərid Əliyevin qızıl kəndi olur haram Qəlbimizdə ölməsi gir bu qəhrəmandır qəhrəman Nəzir buna dössünür ey tab eləsin dəhşət ama Ayüzü dönsün fələyin taliyə o qismət
zirvəsinə çatdı qəhrəmancasına, şəhadətin zirvəsinə. Şəhid Kərim Əliyevdə fındığanım, mərd oğlum, bu torpağım, bu dağlarım, bu dünyanım mərd oğlu. Şir ürəkli, cəsarətli, vətənpərvər əsgərimiz, qan udurub döyüşlərdə düşmənə cəngavərimiz. Söylədilər ki, daha bir şəhid gəlir fındığına, tabutunu uzanladı, yazın ata, yazın ana. Şəhid qurban afsanə, vətəndə qurban getdi, dağ çəkildi ürəyimizə, dağ kimi yoldan getdi. Biləzmizin mərd oğlu, əlimdə bir dəstəsi, məzarın üstündə durub qan ağlayır sanki ürək. Sizin sayənizdə bugün yaşayır Azərbaycanımız, qəbrin üstə baş əyrik cənab şəhid kaptanımız. Mən daha sizdən nə yazım? Siz elə bir zirvədəsiz, seçilmiş insanlar ilə behişdə bir cərgədəsiz. Mən də yazıb yaratmışam, bazardığımdan ən azı. Sizlərə rağmen xızlar, xatirə qalsın bu yazı. Allah bütün şəhidlərimizə rəhmət olasın. Allah olduğumuzu qorusun. Gözüm mən bura gələndə elə bilirəm Ramin oğlunun toyudur. Aha. Amma Gəldim gördüm ki, sən demə, belə deyək də, qardaşımız əskəriydən gəlib, Allah salamat eləsin. Allah Azərbaycanı qorusun, Azərbaycan ordusunu, Azərbaycan prezidentini, xalqını qorusun. Allah səni var eləsin ki, yaxşıyam, hər şey yaxşıdır. Oyun olsun, böyük oyundur inşallah. Qardaşın indi 1-2 ilə Ramin toyun eləyər də. İnşallah. Allah səni var eləsin. Çox sağ ol. Dəyərli olamışsın qardaş. Allah Allah xoşbəxt eləsin Raminin balası. O gün olsun böyük oyuna gələr inşallah. İnşallah. O gün olsun sənin balalarının xeyir işləri gəlir. Sağ ol. Qardaşım da sən sizin dəyərisən. Hamımız Allah əzimsən. Dönüşe gidenler güler ve gittiler. Onlara söyler ve gittiler. Vatanını bilen gittiler. Semi yaşamalı. Yəni mekan qarşısında Allah səni əziyyət bir yerdə qoymasın. Həmçə bizim sənətlisin, çalışan olmasın. Allah səni var eləsin, Allah Ramin balasını salamat eləsin. Mən də sizə həmçə qulluq istəyəm. bugün meydan var. Nəsibi varsa meydan var. Ramin qardaşımı təbrik edirəm. Babası, ona atayım sünnət oyunda Meyxalimsən. meyxal məmşəmə. O sünnət oyunu bir yerdə eləmişik. Orada. Ramin, Andolanla, şurada. Allah mübarək eləsin. Oyun olsun, Nafil, xeyir ki, gözəl günləri olsun. Bu əsgərlərə müharibə vaxtı mən qulluq eləmişəm, xidmət eləmişəm. Əsgərlərə mən böyük simpatiyam var. O uşaqlarda olan ürək, Andolanla, hər adamda yoxdur. Peki, bütün ailələrdən gedən, əsgərliyə, xidmətə gedən uşaqlar sağ gedib, sağ salamat qayıtsınlar. Allah səni də var eləsin, mənim əziz qardaşım. Ya Fatma'yı da bizim ürəyimizdir də. Fatma'yı kendi ürəyimizdir. Allah səni var eləsin. Həmçə xeyir işlərdə olasın. Mənim əziz qardaşım. Var olasın. Bu gözəl günə xoş gəlib səfa gətirdiniz deyir. Ancaq bu gözəl günə səbəbkar sizlərsiniz. Biz sizlərə təşəkkür edirik. Sizlərin qarşısında baş əyrik yerə. Buyurun. Gözünüz aydın inşallah. Toyunacaq inşallah.
İnşallah toyuna göre. Biraz da istirahat edelim. Öz yükündən uzaqlaşıyıb dağlılar, kim taşı baksın qaşıyıb dağlılar. Mən dolulum, mən yaşayıb dağlılar, harda söhbət oldu, söhbətə gəldi. Harda söhbət oldu, söhbətə gəldi. Natiq qardaş getdi, xidmətə gəldi. Natiqin haqqındakı mövzu oldu, Natiqin haqqındakı mövzu oldu. Getdi xidmətə, bu ki doğru yol. Olsun görek onun oluyor, görek toy etti özlüm oluyor. Bir təzə əsgərdən millətə gəldi, bir təzə əsgərdən millətə gəldi. Qardaş getdi xidmətə gəldi. Şairi söz açılmayın nəzərdən, mən siyasəndən danışım xəbərdən. O gün olsun Rəşad çıxsın içərdən, o gün olsun Rəşad çıxsın içərdən. Görək son boyulub həsrətə gəldi, görək ki son boydu həsrətə gəldi. Natiq düşdü qəhrəmanlar kitabına, gözdü bütün vətən əzalına. O cür nə igidlərimin hesabına, Natiq kimi oğulların hesabına. Bütün ermənilər dəhşətə gəldi, bütün ermənilər dəhşətə gəldi. Natiq bala getdi xidmətə gəldi, eşidib bizim dəvətə gəldi. Şairlərin yaxşı gedən sözləri, dağlıların ürəkdə var izləri. Aydın ola qardaşların gözləri, aydın ola qardaşların gözləri.
şükrü ən azı, ruha qidadır azadın avazı. Həzrət Əli elə qaldı namazı, göydə məliklər də heyrətə gəldi, göydə məliklər də heyrətə gəldi. Qatı qahır getdi xidmətə gəldi. Xoş gördük səni. Allah sənə can sağlığı versin. Allah sənə var versin. Vüqar Qobulunun meyxanada demək ki, zəhməti böyükdür. Sənət üçün onun zəhməti böyükdür. Ustaddır, ustad sənətkardır. Həm də ki, insanlığı, mədəniyyəti, dəyərli insanlar. Allah qorusun sizi. Çox sağ ol. Xeyirli işlər istərdik. Əli ədalətli hər kəs salamlayıram. Ramin Xızılı təxəllüsü ilə tanınan qardaşımız özü də baxır. Onun xoşbəxt olsun balası. Natiq əskərlikdən gəlib. O gün olsun Natiq, gəl Ramin, gəl bura. Gəl yanıma, gəl bu tərəfə. Allah səni O gün olsun Natiqin toyun görə. Mən sənin bu günü və necə deyim, qardaşım balası kimi, əmi kimi sevirəm bu gün və xoş gününüzü görə. Əli ədalətli qardaşımız da həmişə meyxana çəkildi, nəsiyyət olur. Təbliğ edir. Bizim evdə də qonaq olub. İnşallah siz bizim xeyir işlərdə olasınız. Meyxana qorunmalıdır. Əlbəttə ki. Mən musiqili meyxananın tərəfdarıyam. Cavanların zövqü lazımdır da, qorunur. Ancaq dədə-babam meyxanası da qorunmalıdır. Belə bir insan Klassik meyxana. hər tərəfli, həm musiqili, həm dədə-babam meyxanası. Biz əziyyət çəkdiniz, zəhmət çəkdiniz. Mən ədalətli kanalına əli başda sağ olmalar olasın. Həqiqətən də ədalətli çəkilişlərlə deyərdim. Sən ədalətli oğlansan. Sən yerini bilən oğlansan. Sən bugünkü gündə meyxana sənətinə çox dəstək olmuşsan. Yəni bizim kimi şairlərin, ustadları görməyimiz, yaşadmağımız bizim borcumuzdur. Var ol. Alqışlayır, biz Ramini alqışlayır. Var olasın. Əli Ədalətli təqdim edir.